Daim özünə güvənən və inamı ilə seçilən model Aytən Quliyeva FM Nambaban 2019 fotomodel yarışmasının uğurla başa vurduqdan sonra yeni fotomodel yarışmasına start verib. Kids Gold Model 2019 adlı yarışma 5 yaşdan 13 yaşa qədər uşaqların arasında keçiriləcək. Hələ ki, iştirakçıların reklam işləri gedir. Qeyd edək ki, reklam işləri Bizim TV onlayn televiziyası tərəfindən aparılır. Yarışmanın məşqləri isə tezliklə başlayacaq və məşqləri elə Aytən xanım özü keçirəcək. Yarışmanın final gününün tarixi isə dəqiq olaraq bəlli deyil. Aytən xanım əlavə olaraq onu da vurğulayıb ki, reklam işləri çox fərqli və peşəkar səviyyədə aparılır. Bu vaxta qədər keçiriləcək yarışmalarda bizdə olan reklam qədər reklam olmayıb. Məqsədim iştirakçılarımızın final gününə qədər həvəslənməsi və fərqli bir yarışma göstərməkdir. Biz də Bizim TV həyatı adından Aytən xanıma uğurlar arzulayırıq.